Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Masazır qəsəbəsində çox sərfəli, ucuz qiymətlə satışıa çıxarılan 2 mərtəbəli, 5 otağlı, kupçalı, gözəl, baxın, belə bir yeni həyət evi satışıa çıxılıb. Dəyərli izləyicilər, evin həyətinə rahat şəkildə 2 maşın daxil ola bilər. Evin belə bir üstünlüyü var ki, dəyərli izləyicilər, həm qaraj hissəsi var, həm də evin iki tərəfi yoldur. Masazırda hündür, təmiz havalı, gözəl ərazilərin birində yerləşir. Baxın, belə bir həyətyanı sahəsi var. 2 maşın, yəni həyətinə tam rahat şəkildə daxil ola bilir. Mərtəbələr arası monolit betondur, kommunal xətləri, qazı, suyunu, işığı, kanalizasiyası var. Həyəti baxın, bu hissədən də sizə təqdim edim. Qeyd etdim ki, həm də ki evin qara hissəsinə kombi xətti çəkilib, top xətti çəkilib, divarları ağardılıb. İstəsəz baxın buranı ara kəsmə ilə bölüb, burada da yay üçün mətbəx düzəltmə imkanı var. Həyətinə baxın, belə tam rahat şəkildə maşın daxil ola bilir. Suyu sayğacına kimi qoyulub. Masazının hündür, təmiz havalı ərazilərin birində yerləşir. Ərazi ümumilikdə Yoncalıq adlanan ərazidir. Təmirdən yeni çıxıb və bizlərlə evdə cüzi tamamlanma işləri qalıb. Belə bir foyəsi var. 2-ci mərtəbəyə qalxan pilləkənlər taxtadır. Evdə təmir tamamlanma, yəni təmir yekunlaşma üzrədir. Evə daxil olduqda solda yerləşir Sanus de Santaqo otağı. Belə versiyası da var. Dəyəli izləyicilər, evin ikinci mərtəbəsini ilk öncə sizə təqdim edim. Birinci mərtəbəsində yerləşən otağı sonda təqdim edəcəm. Qiymət 68.000 manat nağd şəkildə satışdır. Endirim olacaq təbii ki, real müştəriyə. Piləkanların balansları qoyulacaq. İkinci mərtəbədə yerləşir 4 yataq otağı. Ümummilikdə 5 otaqdan ibarətdir. Satışda olan ən ucuz 5 otağlı evdir. Birinci yataq otağı İkinci yataq otağıdır. Bu yataq otağının pəncərəsi divara baxır. Yəni videodan da deyim ki, ə, gələndə sonra deməyəsiniz ki, evin pəncərəsi divara baxır. Damına çıxmaq mümkündür. Kiçik yataq otağıdır. Qız uşağı üçün nəzərdə tutulmuş yataq otağı, desk otaq və böyük yataq otağıdır. Dəyərli izləyicilər, bu otaqdan evin eyvanına da keçmək olar. Baxın belə bir görüntüsü var. Çox gözəl, çox, yəni təmirli, yaxşı evli, eynicə təmirdən çıxıb, döşəməsi laminatdır və evin qonaq otağını sizə təqdim edirəm. Dəyərli izləyicilər, evin baxın belə bir qonaq otağı var. Qonaq otağı baş hissəsində yerləşir. Mətbəx mebeli üçün yığılan hissəsi, yəni bir yerdə mətbəx studiya şəklindədir. Mətbəx mebeli yığılan yer betonlanıb, qiymət 68.000-dir. Sənəd çıxarış mülkiyyət kupçasıdır. Notarial qaydada alqısatqa olacaq, Masazil qəsəbəsində Yoncalıq adlanan ərazi 6 nömrəli məktəbin yaxınlığında yerləşir. Buyurub zəng edib maraqlana bilərsiniz.